Bir söz istəyirdim, biləm siz həmən adam dərdiniz ki, Ərsalan bəyin canlısında qalxdınız dediniz ki, çox üzr Bəli, istəyirəm. hisslendim, yaman dedim. Hə? Bəli, üzxahlıq istədim. Bəli, yaman dedim, üzxahlıq istədim həmanam. Ax qardaşım, o nə danışıqdır sən danışsan? Çehrəqanından ötürü sən öz millətə bu bir nəfərin sözü də hər eşikdən çağırış olmaz. Tərif təşkilatdan eşikdən çağırış verməmiz bizim yoxdur ki. Çönürsən bu sözü, o yaşında sən çönsən öz millətə deyirsən, qurumsaq kəlməsini işlətsən. İndi sənə mən qurumsaq desəm, o qurumsaq sözünə sən özün aidsən də, sənin ləyaqətin var o söz. O söz sənin öz ağaydır. Çünki o sözü sən mənə demişdin. Mən o adamlardan idim ki, deyirdim eşikdə. Çehrəqanı iştibah eləyir, mənə çağırış verir. Mənim eşikdə liderim də var, millətim də. Öz başına niyə çağırış verir? O sözü sən deyibsən, indi də mən millətin tərəfindən o sözü sənə deyirəm. Qurumsaq sənsən və bu millətə qurumsaq deyənlərdir Çehrəqanından ötürü. İndi də icazə ver. Baxız bir, indi o sözü mən dedim, indi bir daha da mən sizdən üzr istəyirəm bu sözü dedim sizə. Bu oldu iş mənə. Üzr istəyirəm, siz görən işi gördüm. Danışıqda diqqətli olun. Dərsdən yoxdur da, başdan biri o şəxsiyyət xanavadəci tərəfi göstərir. O sözü deyir də, bu adam işi burada danışıq Çehrəqaniyə təbliğat aparır, bu şəxsiyyətin sahibidir. Bu adam işi bugün Çehrəqaniyə burada təbliğat aparır, bu adamın şəxsiyyətin Təbliğat aparmır, biz qanun eləyək da, təbliğat da aparsa qanun ulaşa aparmaq olmaz.